Herkes aydındır ki Ələliyev törətdiyi hər hansı bir cinayət əməlinə görə yox, siyasi fəaliyyətinə görə, yazılarına görə, hakimiyyəti tənqid etdiyinə görə cinayət məsuliyyətinə cəlb olunub, həbs edilib. Əslində onun birinci həbsi də heç bir cinayət hərəkəti olmadan ona qarşı irəli sürülən qondarma ittihamlar əsasında həyata keçirilmişdi. İndi də onun haqqında yenidən məhkəməyə müraciət olunması və onun həbsdən buraxılmasının qarşısının alınması istiqamətində addımların atılması konkret olaraq hakimiyyətin Ələliyevə qarşı qərəzli münasibətinin onun siyasi fəaliyyətinə görə təqib olunmasının bariz nümunəsidir. Ələliyevin heç bir günahı yoxdur. O, söz və ifadə azadlığının qurbanıdır, siyasi fəaliyyətinin qurbanıdır, hakimiyyəti tənqid etməsinin qurbanıdır. Ona görə həm Azərbaycan ictimaiyyətinin, həm beynəlxalq birliyin Ələliyev haqqında onun azadlığa buraxılması tələbləri yerinə yetirilməlidir və Ələliyev haqqında olan cinayət işinə xitam verilməli, bəraət verici əsaslarda xitam verilməli və Ələliyev dərhal azadlığa buraxılmalıdır.